İki il bundan öncə övladının halı anidən pisləşən ana həkimə müraciət edib. Bu barədə vətəndaş Aidə Nəsiyeva bugün TV-yə danışıb. O, oğlu Şöhrət Nəsiyevin xəstəliyi ilə bağlı Milli Onkologiya Mərkəzinə müraciət etdiyini, ancaq aparılan müayinə və müalicələrdən narazı qaldığını deyib. Mən Nəsiyevə Adilə, Fahrəddin qızı, oğlum Şöhrət, 18 yaşı var. Bu xəstəliyə düçar oldu. Sarkoma xəstəliyi. 2 il ondan öncə uşaq xəstəxanaya, Sabunçu xəstəxanasına apardı. Dedilər, qulaq dibidir. Müayinə alındı orada, olmadı. Yenə təzədən apardı KT-yə. KT-yə salınandan sonra dedilər ki, uşağın çənəsində. Onkologiya apardı. Onkologiya orada biopsiyaya götürüldü. Biopsiyadan dedilər ki, bet xasiyyəti şişdi. Qanından analiz götürdülər təmizdi ilıqdan. Dedilər sümüyə çatanda dedilər çənə sümüyündə çat var üç yerdə. Bir də ki limfa bəzləri. Orada buna yazıldı onkologiyada yatmalıdır. 14 dənə ximiya yazılmışdı. 6-sını aldı, 15 dənə də şuva. Biraz azca şişir də belə. Ağzı da o belə açılmadı, azca şiş azaldı. Sonra uşaq dedi ki, ana mən ximiyaya girmirəm. Pis təsir elədim. Ximiyaya getmədi.